artilleriya qarşı qarşıya artilleriya döyüşü təqribən saat 23:17-yə qədər davam etdi. Bu saatlarda da ara sıra artilleriya atəşlərinin səsi eşidilir, lakin Ramil. Yenə də artilleriya patlayışları, o cümlədən avtomat və pulemyotlardan da istifadə etməklə qarşı tərəf atəşkəsi pozur. Natiq. Ramil, ən çox atəş səsləri hansı istiqamətlərdə eşidilib? Atəş səsləri deməli əsasən cəbhənin qapanlı kəndi istiqamətində və Şıxa qəsəbəsi istiqamətində əsasən artilleriya silahlarının səsləri eşidilirdi. Bu saatlarda da yenə də ara sıra dediyim kimi artilleriya silahlarının səsləri davam edir.